Salam dostlar, mən bugün sizə Femida bacının halallığı ilə doğruluq xəbərləri çatdıracağım. İlk, maraqlı bir fakt, siz bilirdiniz ki, kitab oxumaq insanlara xeyirdir. Mən sənin intellektinə heyranam, qardaşım. Narkotiklərin istifadəsi insanlara ziyandır və biz bununla mübarizə aparmalıyıq. Sən dahisən, qardaşım. Hal olsun sənə, qardaşım. Sən bizə həqiqətləri çatdırırsan. Bu yaxınlarda bu görüntü çıxdı qabağıma və bilirsiniz bu nədir? Bu mədəniyyətsizlikdir və biz mədəniyyətsizliklə cəmiyyət olaraq mübarizə aparmalıyıq. Bu həqiqətən bizim gənclərimizi maarifləndirir. Ay millət, siz deyək, heç nə deməyib geçsə, bəlkə olmurdular. Mən həmişə demişəm, problemin kökünü tapmaq lazımdır dostlar. Və problemin kökü problemdir. Aqa, bu naikçı cırır, elə bilməyim plusdir, elə IQ barı baxışım. Dostlar, siz heç fikir vermiş indilərdə media nələr reklam edir? Onların heç vicdanı yoxdur. Bu bizə əməlli başda həqiqət çatdırır. Cəmaat, bu bizim dövrümüzün Mirzə Ələkbər Sabiridir. Eşək heyvandır və onunla cinsi əlaqəyə girməzlər. Uydo. Nəhayət ki, mən bu yaxınlarda araşdırmaqla məşğul oldum və məlum oldu ki, suyun rəngi yoxdur. Ay millət, maraqlı bir fakt. Siz heç bilirdiniz ki, Einstein anadan olmamışdan əvvəl heç danışa bilmirmiş. Allah haqqı. Allah hardandı bunda bu qədər sabahat? Dostlar, nəzərə alsaq ki, siz günü-gündən ətrafımda çoxalırsınız. Bəlkə bu bayramla əlaqədar 50-50-yə buraq. Hə, qardaşım, niyə də yox? Gəl bizə lap daldan da qoy. Bir də yaxı, arağı olmaz reklamı. Soxcını qəhbə, nəyəsə pul qazanmalıdır axı. Mən nə dedim ki? Dostlar, sizin başınıza görüşənə dək.